Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Oktyabrın 31-də Soçidə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin, Rusiya Federasiyasının Prezidenti Vladimir Putin və Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyanla görüşü keçirilib. Üç tərəfli görüşdə Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması prosesi müzakirə olunub. Tərəflər 10 noyabr 2020, 11 yanvar və 26 noyabr 2021-ci il tarixli üç tərəfli bəyanatların icrasının reallaşdırılması, həmçinin Cənubi Qafqazda sabitliyi və təhlükəsizliyin möhkəmləndirilməsi, iqtisadi ticarət və nəqliyyat əlaqələrinin bərpası və inkişafını müzakirə ediblər. Üç tərəfli görüşdən öncə Vladimir Putin Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın Başnaziri Nikol Paşinyanla ayrı-ayrılıqda iki tərəfli görüş keçirib. Üç tərəfli görüş zamanı Nikol Paşinyan bəzi iddialarla çıxış edib, müəyyən pozucu cəhdlərə əl atıb. O, Azərbaycanın 2021-ci ilin may ayında Ermənistanın sərhədlərini pozduğunu iddia edərək, görüşün yekunlarına dair bəyanata 2021-ci ilin may ayından əvvəlki status quo-nun bərpa olunmasının salınmasını istəyib. Bundan başqa Paşinyan sentyabrın 13-14-də sərhəddə baş verən insidentin də bəyanatda əksini tapmasına çalışıb. Lakin onun bu cəhdləri nəticəsiz qalıb. Belə olan halda Paşinyan görüşün yekunlarına dair sənədin qəbul olunmasının bloklanmasına cəhd göstərib. Onun bu cəhdi də nəticə verməyib. Rusiya prezidenti Vladimir Putinin də təkidi ilə bəyanat qəbul olunub. Əslində bəyanatdan Paşinyanın pozğunluq cəhdlərinin əbəs olmadığını söyləmək mümkündür. Aydın olur ki, sənəddə əksini tapan müddialar Azərbaycanın maraqlarına cavab verir. Bəyanatda Qarabağla bağlı bir kəlmə belə yoxdur. Bundan başqa, Azərbaycan və Ermənistan arasında bütün problemli məsələlərin yalnız BMT nizamnaməsi və 1991-ci il Almata bəyannaməsinə əsasən bir-birinin ərazi bütövlüyünün və suverenliyinin qarşılıqlı tanınması əsasında həlli razılaşdırılıb. Bundan əlavə, Putin üç tərəfli görüşdə razılaşdırılmayan məsələləri açıqlamayıb. Hansı məsələlərlə bağlı razılığa gələ bilmədiyimizi açıqlaya bilmərəm, deyə Putin bildirib. Lakin biz öz tərəfimizdən nizamlanmaya istiqamətlənən bütün səyləri alqışlayırıq. Biz gərginliyi azaldan bütün addımları dəstəkləyirik. O ki qaldı, hansı məsələləri razılaşdıra bilməməyimizə bu haqda danışmaq olarmı? Olar, amma lazım deyil. Ona görə ki, əgər bu məsələlər hələ nizamlanmayıbsa, fikrimcə ona diqqəti cəmləmək lazım deyil. Bunlar hər iki tərəf üçün çox həssas şeylərdir. Hesab edirəm ki, onları həmkarlar razılığı olmadan açıqlamaq hüququm yoxdur, deyə Putin vurğuluyub. Soçi görüşündən sonra Nikol Paşinyan vaxt itirmədən İrana rəsmi səfər edib. Səfər çərçivəsində o, İranın prezidenti İbrahim Rəisi ilə görüşüb. Liderlər arasında keçirilən görüşdən sonra mətbuat konfransı keçirilib. Konfransda çıxış edən İran prezidenti Rəisi deyib ki, Qafqazda təhlükəsizlik və sülh İran üçün çox önəmlidir. Bugünkü danışıqlarda belə qənaətə gəlmək olar ki, regional məsələlərin həlli region ölkələrinin əlində olmalıdır və xaricilərin müdaxiləsi nəinki problemləri həll etmir, həm də digər çətinliklər yaradır. Qafqazın imkanları bu regionda təhlükəsizliyə və sülhə zəmanət verə bilər. Ümid edirik ki, bu görüşdə iki ölkə arasında münasibətlərin yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılacaq, deyə rəisi bildirib. Rusiyalı hərbi ekspert Milli Müdafiə Jurnalının baş redaktoru İqor Karaçenko isə Nikol Paşinyanın İrana səfərini bu cür şərh edib. O deyib ki, Nikol Paşinyan İrana yeni silahlar, kamikadze dronlar almaq üçün gedib. Nikolyon Tehranın daha fəal siyasi mövqeyinə ehtiyacı var. Dövlət Təhlükəsizliyi Xidməti Mədəniyyət Nazirliyində əməliyyat keçirib. Keçirilmiş əməliyyat nəticəsində Mədəniyyət Nazirliyinin əməkdaşı nazirin birinci müavini Elnur Əliyev saxlanılıb. Bu arada Naxçıvan Muxtar Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti ləğv edilib. Yerində Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin Naxçıvan Baş İdarəsi yaradılıb və Mövsüm Aşurov idarəyə rəis təyin edilib.
Real Partiyasının idarə heyətinin üzvü Natiq Cəfərli Naxçıvan DTX-ının ləğv edilməsini Naxçıvanın muxtar statusunun ləğvinə hazırlıq prosesi kimi qiymətləndirib. O deyib ki, unitar ölkə olan Azərbaycanda heç bir ərazinin özəl statusa ehtiyacı yoxdur və bugün verilmiş qərar Naxçıvanın muxtar respublika statusunun ləğvinə hazırlığı sürətləndirir və bu doğru yanaşmadır deyə iqtisadçı bildirib. O eyni zamanda əlavə edib ki, bu addımın illər dediğimiz hüquqi bazası konstitusiya islahatları ayağı mütləq olmalıdır. Yeni konstitusiyada bir çox məsələlərlə yanaşı ölkənin inzibati ərazi bölgüsü də dəyişdirilməli, yaradılmış 14 iqtisadi rayon inzibati ərazi vahidinə çevrilməli, yerli özünü idarə etmə gücləndirilməli, böyük şəhər bələdiyələri və seçkili mer institutu təsis edilməlidir. Natiq Cəfərli bildirib ki, bu həm də Xankəndində yaşayan erməni əsilli azərbaycanlıların ölkəyə siyasi, iqtisadi, inzibati, sosial inteqrasiyasını da gücləndirəcək amil olmaqla yanaşı, ölkənin tamamında da sistem islahatlarına, idarə etmənin təkmilləşdirilməsinə start vermiş olacaq. Azərbaycanda orta aylıq pensiyanın məbləğində artım gözlənilir. Bu barədə Məlumat Hesablama Palatasının DSMF-nin 2023-cü il üzrə büdcəsi ilə bağlı rəyində öz əksini tapıb. Rəydə bildirilir ki, əmək pensiyaları haqqında bir pensiya nömrəli forma statistik hesabata əsasən cari ilin 1 yanvar tarixinə ölkə üzrə orta aylıq pensiya məbləği 331,8 manat olduğu halda ilin 1-ci yarısında 36,2 manat və ya 10,9% artaraq 368 manat təşkil edib. Artım pensiyanın hər 3 növü üzrə baş verib. Qeyd olunur ki, cari ilin 1-ci yarısında yaşa görə pensiyalar 37,7 manat, əlilliyə görə pensiyalar 31,8 manat, ailə başçısını itirməyə görə pensiyalar isə 29,8 manat artıb ki, bu da minimum pensiya məbləğinin artırılması, əmək pensiyalarının sığorta hissəsinin indeksləşdirilməsi və cari ilin 1 yanvar tarixinə dək əmək pensiyası təyin edilmiş şəxslərə maddi yardımın ödənilməsi hesabına baş verib. Minimum pensiya məbləği daha yuxarı həddə çatdırılması və pensiyaların sığorta hissəsinin indeksləşdirilməsi ilin 1-ci yarısında həyata keçirildiyindən pensiya məbləğlərindəki nəzərə çarpacaq dəyişiklik bu dövrdə müşahidə edilib. İlin 2-ci yarısında isə pensiya məbləğlərində kəskin dəyişiklik yarada biləcək halların gözlənilməməsi səbəbindən növbəti ilin əvvəlinə orta aylıq pensiya məbləğləri aşağı artımla proqnozlaşdırılıb. Belə ki, növbəti ilin əvvəlində yaşa görə orta aylıq pensiyanın 0,1 manat azalması Əlilliyə görə orta aylıq pensiyanın 0,4 manat artması fonunda ümumi orta aylıq pensiyanın 1,4 manat artaraq 369,4 manat həddində olması gözlənilir. Bu da ailə başçısını itirməyə görə pensiyanın növündə gözlənilən artım ilə əlaqədardır. Növbəti ilin sonunda isə orta aylıq pensiya məbləğinin ilin əvvəli ilə müqayisədə 52,6 manat və ya 14,2% artaraq 422 manat olacağı proqnozlaşdırılır. Hüquqi aktlara əsasən indeks İndeksləşmənin orta aylıq əmək haqqının artım tempinə uyğun aparıldığını diqqətə alaraq qeyd etmək olar ki, pensiyaların orta aylıq məbləğində nəzərdə tutulmuş artım tempi cari ilin əvvəli ilə müqayisədə sonuna orta aylıq əmək haqqının 14,5% səviyyəsində artımına uyğundur. Avropa Şurası Parlament Assambleyasının 20 deputatı Azərbaycanda siyasi məhbusların sayının artması haqqında qətnamənin qəbulunu təklif edib. Qətnamə layihəsinin Avropa Şurası Parlament Assambleyasında müzakirəyə çıxarılacağı vaxt hələlik məlum deyil. Lakin sənədi 13 ölkədən 20 deputat imzalayıb. Sənədin təşəbbüsçüsü isə İtaliyadan olan deputat Mauricio Bucarelli-dir. Sənəddə deyilir ki, Azərbaycanda jurnalistlərə, hüquq müdafiəçilərinə və müxalifətçilərə qarşı təqiblərin artması, siyasi məhbusların sayının artması həyəcan doğurur. Parlament Assambleyası Azərbaycanda siyasi məhbuslarla bağlı işlərə diqqətlə baxmalı və öyrənməlidir, deyə sənəddə qeyd edilib. Eyni zamanda petisiya müəllifləri hesab edirlər ki, Assambleya Azərbaycan hökumətini Avropa İnsan Hüquqları Konvensiyasını əməl etməyə və bütün siyasi məhbusları azad etməyə çağırmalıdır. Sənəddə eyni zamanda Əvəz Zeynallı və hüquq müdafiəçisi Elçin Sadıqovun həbsi də yada salınıb. Bununla yanaşı, 2022-ci ilin oktyabrında bloger Abidin Qafarovun uydurma böhtan ittihamları ilə həbs edilməsi, müxalifətçi Əli Əliyevə qarşı eyni ittihamlarla 3 dəfə cinayət işinin açılması, 2022-ci ilin mayında bloger Rəşad Ramazanovun uydurma ittihamlarla həbs edilməsi də diqqətə çatdırılıb.
Tarif Şurasının oktyabrın 26-sında keçirilmiş iclasında qəbul edilmiş qərar bugündən qüvvəyə minib. Belə ki, artıq noyabrın 1-dən etibarən Azərbaycanda sabit şəbəkə telefonlarından istifadəyə görə aylıq abunə haqqı yeni tariflərlə hesablanacaq. Beləliklə, bundan sonra sabit şəbəkə telefonlarından istifadəyə görə aylıq abunə haqqının əhali üçün 2 manat 50 qəpikdən 3 manat 50 qəpiyə qaldırılıb. Şəhərlər arası telefon danışıqları üzrə tarif isə 5 qəpikdən 3 qəpiyə indirilib. Rusiyada səfərbərliyə çağırılan 300 min nəfərdən artıq 87 mini döyüş bölgələrinə göndərilib. Məlumata Rusiya Müdafiə Naziri Sergey Şoygu çıxış etdiyi konfransda deyib. O bildirib ki, artıq təlim poligonlarında formalaşdırılan bölmələrin döyüş uzlaşması başa çatdırılıb. Onlar səhra hazırlığına, rabitədən istifadə bacarığına, navigasiya və kəşfiyyata yönləndirilib. Xüsusi hərbi əməliyyat zamanı döyüş təcrübəsi qazanmış 3 mindən çox təlimatçı hazırlanıb və işə cəlb olub. Müdafiə Naziri deyib ki, təlim mərkəzlərində döyüş maşınlarının və tankların heyətləri, artilleriyaçılar, snayperlər, pilotsuz uçuş aparatları, elektron müharibə və s. mütəxəssislər hazırlanır. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.